Bugün Nərimanov rayon məhkəməsinin qarşısındayıq. ADR partiyasının sədri professor Qubadovadoğlu'nun məhkəməsi ilə əlaqədar vəkillər vəsadət vermişdi. Daha doğrusu vəkil Zibeydə xanım vəsadət vermişdi. Qubad bəyin həbs qət imkanı tədbirinin dəyişdirilməsinə əlaqədar. İndi Zibeydə xanımın verdiyi məlumata görə məhkəmə təxirə salınıb, sabah saat 10-a deyilənə görə təxirə salınıb. Nə qədər reallıqdır, reallıqda öyle var elə dəqiq məlumat yoxdur. Amma deyilənə görə, Zibeydə xanımın dediyinə görə o da dəqiq bilmir. Sadəcə ona da deyiblər ki, sabah saat 10-a kimi təxirə salınır. O sağlamlığı ilə əlaqədar içərdəki o yoxlamalar olub, tibbi yoxlamalar olub. Həmin yoxlamaların nəticəsinin alınması barədə həm də vəsadətdə qeyd olunmuşdur. O sənədlər məhkəməyə gəlməyib, hələ ala bilməyiblər. Hesab edirlər ki, onu səhərə qədər, sabah saat 10-a qədər ala bilərlər. Əgər alsalar, onda məhkəmə baş tutacaq. Yox, almasalar, ola bilsin ki, sonraki vaxta yenə də təxirə salınacaq. Ümumiyyətlə, Azərbaycan məhkəmələrində, hər biriniz bilirsiniz, Azərbaycan məhkəmələrində öz ixtiyarı öz əlində deyil. Bu da hakimin gəldiyi nəticələr, hakimin rəyi əsas götürülmür. Təbii ki, bütün məhkəmələrdə, xüsusən siyasi motivlərin həbs olunmuş insanların məhkəməsində birbaşa prezident aparatından hər hansı bir rəy gəlməsə, o məhkəmə qərar qəbul eləmir. Mən inanmıram ki, bu məhkəmədə Qubad bəy həbs qət imkan tədbirini dəyişsin. Çünki hesab eləyirəm ki, hələ prezident aparatından Qubad bəy haqqında müsbət rəy gəlmir. Çalışırlar, təbii ki, çalışırlar ki, bazarlıq eləsinlər. Təbii ki, mən hesab edirəm ki, o bazarlıqları Qubad bəyinlə, ADR partiyası ilə baş tutmayacaq. Qubad bəyə azadlıq tələb edirik. Qubad bəy birbaşa İlham Əliyevin məhbusudur, şəxsi məhbusudur. İlham Əliyev Qubad bəydən qorxduğu, məhz qorxduğu üçün onu şərr edib, qorxduğu üçün onu tutdurur və bu məhkəmə oyunları, məhsəkələri də göstərməkdədir. Hüseyin Məlik, ADR Partiyası İdarə Heyətinin üzvü, sədrin müşavirəsi. Bugünkü məhkəmə ilə bağlı nə deyirəm? Artıq bir məlumat gəldi ki, məhkəməni təxirə salıblar, sabah olacaq. Vəkillərin vəsadəsi əsasında Qubad bəyin ev tutarına buraxılması ilə bağlı sabah məhkəmə olacaq. Məhkəmədən həmişə dediyim kimi heç bir gözləntim yoxdur. Çünki Azərbaycanda məhkəmə sistemi yoxdur. Məhkəmə bir institut kimi ləğv olunur. Qubad bəyin özünü dediyi kimi, Qubad bəyin həbsi ilə bağlı sifarişi verən şəxsən İlham Əliyevin özüdür və İlham Əliyevin göstərişi ilə də nə vaxt yəni o hər şeyi o bilir də bir tapşırsa məhkəmələrə, məhkəmə də onu buraxar. Azərbaycanda bir söz demək istəyirəm, məhkəmə var, konstitusiya var. Ona görə ki, başqa dövlətlərdə də var, bizdə də olmalıdır. Başqa dövlətlərdə məhkəmə, konstitusiya var, ona görə ki, onlara lazımdır. Bizdə var ona görə ki, onlarda var axı, ayıbdır, gərək bizdə də olsun. Yəni, başqa heç nə. Məhkəmə kontrol olunmalıdır. Məhkəmənin yəni sərbəst hakim ola, nə bilim, o hakimin Qubad bəyin ev tutmağına buraxılmağı ilə sifarişsiz qərar verməyi, gərək o hakim Babək ola, Nəsim ola ki, yəni eləncə bir qərar verər. Eləncə qərar vermək mümkün deyil. Yenə deyirəm, hər şeyi bilən İlham Əliyevdir, onun sifarişi ilə nəticə olunub, o da sifariş, məhkəməyə sifariş göndərsə, tapşırıq versə, onu da buraxacaqlar. Əvvəl yer gəlmişkən, bəhlə kimsə müsahibə verirdi, məhkəməni məsəki adlandırdı. Məsəki demək doğrudur. Məsəki gülmək, demək, əylənməkdir. Burada insanların həyatını məhv edirlər, insanları qanunsuz həbs atırlar, talilər sındırılır. Bunu necə məsəki adlandırmaq olar? O fonetik oxşarlıqdır, qafiyə üçün uyğun gəlir. Məhkəmə məsəki, qətiyyən məsəki deyil, qətiyyən. Burada faciə baş verir və bu artıq faktdır ki, Azərbaycanda məhkəmə yoxdur. İndi məhkəmə binaları var, yəni
titul lövhəsində məhkəmə binası yazılmış binalar var. Orada kimlərsə oturur, əyninə mantiya geyinir, hakimliyi imitasiya edir, yəni oyunu oynayır, rolu oynayır, hətta rolu da oynamır. Yəni hakim rolu varsa bir hakimlik olmalıdır. Yəni bunu dəfələrlə demişik, burada zərrə qədər şübhə yoxdur. Baxın, məsələn, Amerikada Biden'in oğlu vergidən yayınıb, özəncən olur, şəkillər məşər ayağını, heç kəsə dəxli yoxdur. Müstəntiqədə, nə bilim, hakimədə ki, bu prezidentin oğlu. Qaydanı pozursan cavab verməsən və ya gəlib bizə eləməsən, əsaslandırmalısan, suçsuz olduğunu sübut eləməsən. Bir daha elə yeri gəlmişkən, bəlkə də bilavasariyyət yoxdur. Çox adam baxırsan, düşünmədən deyir ki, günahı yoxdur, günahı yoxdur, günah, heç bir günah olmadan həbs edilir. Günah tamamilə başqa kategoriyadır. Günah, məsələn, deyirsən, çörəyi yerə atma bu günahdır, nə bilim, belə danışma günahdır. Suçdan və təsirdən sübut edir. Suç və təqsir. Günah hüquqi termin deyil. O cinayət məcəlləsində günah sözü yoxdur. Orada təqsir var. Təqsirləndirilən şəxs var. Qubad bəyin təbii ki, heç bir təqsir yoxdur. Bütün təqsirlər İlham Əliyevindir. Azərbaycanda ən böyük qanun pozulan, cinayətləri törədən məhz İlham Əliyevdir. Qubad bəy də bu cinayətləri, bu nöqsanları araşdıran, tənqid edən, xalqı maarifləndirən bir siyasi lider idi. Təbii ona görə həbs alındılar. İndi də İlham Əliyev rolundadır, özünün səhv qərarının. Əslində, baxsa fiziki mənada bəli, Qubad bəy İlham Əliyevin rolunda kimi görünür, yəni qazamatdadır, bağlı qapı arxasındadır. Baxın, dünya artıq ayağa qalxıb, sözün həqqi mənasında və mən bilirəm ki, İlham Əliyev üçün çox çətindir. Düz də özünü arxayın aparır, sanki o Anadollar demişkən, bu qərbdən gələn tələblər bunun üçün vız gəliyor. Qətiyyən elədir, tam məsuliyyətlə deyirəm. Bilmirəm nə qədər dirənə biləcək, sona qədər dirənə biləcək, amma onun üçün çox çətindir və çox baha başa gəlir və bu baxımdan əslində İlham Əliyev bu dəqiqə Qubadovun girovluğundadır. Bu səhv addım atıb, geri dönüş eləmək çətindir, zaman da əleyhinə işləyir. Baxın, dalbadal senatorlar mövqe bildirirlər, tələb edirlər. Deməli, sonuncu senator Dik Durbinin tələbi ümumiyyətlə bir irəliləyişdir. O, Qubad bəyin dərhal azad edilməsini tələb edir. Bəxtiyar Hacıyev məsələsini gündəmə gətirir. Və eyni zamanda həmin bəyanatda deyir ki, İlham Əliyevin şərlib həbs elədiyi o siyasi məhbuslar dərhal azad edilməlidir. Bax, təbiətdə də hadisə, proses belə gedir. Ağaclar çiçəklənir, tumurcuqlanır, çiçəklənir, yarpaqlanır, sonra saralır, nə bilim, bu proses gedir. O sanksiyalar və yaxud qəti hərəkətlər də belə baş verir. Əvvəlcə bir kongresmen danışır, senator danışır, hansısa təşkilat etirazını bildirir, departament bəyanat verir və əks tərəf müvafiq addım atmayanda sonra daha ciddi, daha təsirli addımlara gedirlər. Mən gözləyirəm ki, elə olacaq. Təəssüf ki, Azərbaycan cəmiyyəti o iqtidarda deyil ki, Qubad bəyin həbsindən də bağlı, digər haqsızlıqlarla da bağlı etiraz eləsin, hakimiyyəti geri çəkilməyə məcbur etsin. Bu nə vaxtsa olub, əminəm ki, bir də olacaq, amma indiki real durumda, cari dövrdə Azərbaycan cəmiyyəti o imkanda deyil. Bütün ümidlərimiz qərbdən gələn baskılaradır və çox xoşdur ki, bu baskılar durmadan artır və düşünürəm ki, real nəticəsi olacaq. Real nəticəsi olacaq, çünki İlham Əliyev geri addım atmazsa, belə deyək də, özü üçün də faciəvi nəticələr ola bilər. Məlumata görə, vəkillər yeni bir tələb irəli sürüblər. Təcridxana rəhbərliyinin təşəbbüsü ilə keçirilmiş tibbi müayinənin cavablarının məhkəmə təqdimatını tələb ediblər. Və məhkəmədə həmin sənədlər hələ ki gəlib çıxmadığına görə səhərə gələcək ehtimalın irəli sürüb və sabah üçün sabah ona məhkəmə təxirə salınır. Adətən şənbə bazar günləri mən düşünürəm ki, məhkəmələr o qədər də fəal işləmirlər. Amma yenə də, yəni, gəlməyə gələcəyi deyiblər ki, sabah saat 10-da baxaq, görək nə qədər real olacaq. Demək ki, bu günə təyin olmuş məhkəmə təxirə salınıb. Təxirə salınmanın səbəbi olur ki, demək ki, Qubad müəllimin ev dustaqlığına buraxılması ilə bağlı vəkillərin verdiyi vəsadətdə yer alan əsas məsələlərdən biri
onun səhhəti ilə bağlı, səhhətinin pis olması ilə bağlıdır. Bu səhhəti ilə o içəridə həbsxanada qala bilməz. Yəni bizim əsas standartımızdan biri odur ki, gündən-günə geri gedir. Və çox təəssüf ki, bizim Kürdaxana təhsilxanasına adlandırdığımız o Bakı İstintaq Təhsilxanasına verdiyimiz sorğunun səhhəti ilə bağlı qulaqlarımız. Sorğunu cavablandırmayıblar. Daha doğrusu cavablandırmalar çox ümumi şəkildə. Orada heç bir göstərici yoxdur. Nə UZI-nin, nə ekokardiogramanın, nə digər müayinə və analizlərin nəticələri bizə təqdim olunmayıb. Ona görə də vəkillər məhkəməyə müraciət ediblər ki, məhkəmə yolu ilə onu alsınlar. Və məhkəmə də bugün, hakim bugün Zibeydə xanıma zəng edib və bildirib ki, artıq o müraciət edib. Çox güman ki, həmin sənədləri məhkəməyə təqdim edəcəklər. Ona görə də məhkəmənin keçirilməsi təxirə salınır. Məhkəmə sabah saat 10-da olacaq.